Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Bakının Səbail rayon polisinə klinikalardan birinin mühafizəçisi barəsində şikayet daxil olub. Bu barədə Oxu Aza hüquq mühafizə orqanlarından məlumat verilib. 8-ci polis bölməsinin ərazisində yerləşən tibb müəssisəsinin rəhbərliyi bir mühafizəçinin iş yerini pozğunluq yuvasına çevirdiyini və gecə oraya fahişələri gətirdiyini bildirib. Hazırda faktla bağlı araşdırma aparılır. Şübhəli hələ tutulmayıb. İnsanlar üçün bu hadisə bir mənalı qarşılanmayıb.